Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin Hərbi Polis İdarəsinin yaranmasının 33-cü il dönümü tamam olur. Fəaliyyətə başladığı gündən çətin və şərəfli yol keçən Hərbi Polis İdarəsi 1992-ci il aprel ayının 10-da Azərbaycan Respublikası Müdafiə Nazirinin əmri ilə yaradılıb. Qurulmasında əsas məqsəd dövlətin və xalqın mənafeyinin müdafiəsində, Azərbaycan Respublikasının suverenliyinin və ərazi bütövlüyünün qorunmasında iştirak etməkdən ibarət olan Hərbi Polis İdarəsi qarşıya qoyulmuş tapşırıqları istənilən şəraitdə yerinə yetirməyə qadirdir. Hərbi Polis İdarəsi Azərbaycan Respublikasının Konstitusiyasının, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı cənab İlham Əliyevin əmr və göstərişlərinin, fərman və sərəncamlarının, eyni zamanda hərbi nizamnamələrinin tələbləri çərçivəsində öz işini təşkil edir və həyata keçirir. Keçdiyi xidmət illərində hərbi polisin şəxsi heyəti həmişə mənəvi-psixoloji hazırlıq baxımından əzmkarlıq nümayiş etdirib və hərbi polisin şəxsi heyətinin ruh yüksəkliyi sarsılmaz olub. Hərbi Polis İdarəsinin tabeliyində olan hərbi polis bölmələrinin şəxsi heyəti ilə mütəmadi olaraq təlimlər, gecə dərsləri, döyüş hazırlığı məşğələləri tədris olunur. Şəxsi heyətin döyüş qabiliyyəti və döyüş ruhu daim yüksək səviyyədə saxlanılır. Hərbi polisin naryadları ölkəmizin paytaxt və digər şəhərlərində, həmçinin hərbi qarnizonların yerləşdiyi yaşayış məntəqələrində, stasionar və səyyar postlarda gün boyu xidmət aparır, hərbi nəqliyyatların hərəkət marşrutlarını nəzarət altında saxlayır. Zərurət yarandıqda marşrutların tənzimləməsini, hərbi kolonların təhlükəsizliyini təmin edilməsini həyata keçirir. Eyni zamanda xidmət aparan hərbi polis postları buraxılış rejimini, həmçinin xidmət və döyüş növbətçiliyi zamanı hərbi qulluqçular tərəfindən günün nizam qaydalarının yerinə yetirilməsinə nəzarəti təmin edir. Hərbi polis ictimai yerlərdə patrul xidmətini həyata keçirməklə yanaşı, mühüm hərbi obyektlərin mühafizəsini də təşkil edir. Hərbi polis bir çox beynəlxalq tədbirlərdə uğurla iştirak edir. Qonşu ölkələrdə həyata keçirilən birgə təlimlərdə öz təcrübəsini artırır. Birinci Qarabağ müharibəsində 44 günlük Vətən müharibəsi, antiterror əməliyyatı zamanı torpaqlarımızın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə hərbi polisin də şəxsi heyəti fəal iştirak edib. Qurumun hərbi qulluqçuları qarşıya qoyulan döyüş tapşırıqlarını layiqincə yerinə yetirib. Hazırda hərbi polis bölmələri işğaldan azad olunan torpaqlarımızda uğurla və şərəflə xidmət aparır. Qoşunların dislokasiya yerlərində təhlükəsizliyin təmin edilməsində iştirak edir. Hərbi polisin xidməti təşkil olunan komendant postları əraziyə daxil olan avtomobillərin və texnikaların uçotu aparılır. Hərbi nəqliyyat vasitələrinin hərəkətini düzgün istiqamətləndirir, həmçinin Azərbaycan ordusunun bölmələrinin dislokasiya yerlərinə gedən avtomobil kərvanlarının müşayiətini təmin edir.